Thank you for your extensive information. You are welcome again. Belə vəziyyətdə tərəflər qarşı tərəfin xoşuna gələn şeylər danışmaq xoşlayırlar. Well, in such circumstances, it's having like the counterpart, trying to say something which would be accepted by the opposite side in this. Amma mən çox səmimi və birbaşa adamım. Sizlə siyasi söhbət etməyəcəm. Well, but I'm as a honest and a kind of frank person. I will not talk on political level. Və mən bunu əsaslandırmaq üçün də sizə artıq alibi verdim. So, and as just make a kind of the introduction, I already pass you my kind of the evidence of what I said. Bu kitab 1998-ci ildə həbsxanada yazdım. Mən 7 siyasi məhbus olmuşam. So this book was written when I was in prison in 1998. So I spent 7.5 years in prison as I was a political prisoner in other words. Bu hafta kitabın arkasında vardı ve kitabın ikinci hissəsi İngiliz dilində rahat şəkildə tanışılacaqsınız. And my biography is also put there on the back side, but also there's a translation in English within the book. Mən niyə bundan başladım? Sizin bütünlükdə misyonunuz bəşəriyyətin təhlükəsiz yaşamasına xidmət edir. So why I'm starting with this point? Because as I understand that your mission is related to make a world more safety for people who live there. Bu kitabın adı da Yeni Dünya Düzəni siyasətində Azərbaycanın yeri və roludur. And the book is also dedicated to the issue of the place and role of Azerbaijan in new world order. Biz də xoşbəxt olmaq istəyirik, amma öz xoşbəxtliyimizi bəşəriyyətin xoşbəxtlik hissəsində axtarırıq. But of course we as Azeris also would like to be happy, but we understand that the happiness of the one nation would of course refer to the happiness of the entire world. Mesela ki dünyamız çok küçüktür ve biz bunun her birimiz bir ortamda yaşıyoruz. And I think that our world not so big, and we as a various nations live in every room of this entire world. Heç kimin problemi özünün problemi değil. Problemler kalmasın. And those problems that experience one of the habitat of this space would of course refer to the problems of others. So it cannot be treated that the problems of one nation is just related to itself. Ben bunları 1998 ildə sizdən görüşdürmədilər. Həbsxanada yazmışam kitabda. And I refer to this my statement in 1998 when I was in prison. Mən Avronestin üzvüyəm və mən Avronestin iclasında Gürcüstanı Strasbourg'da müdafiə edəndə Gürcü yaşadılar təəssüflənirlər. Onlar məndən heç şey istəməmişdilər. Well, I'm also a member of our delegation to Euronest Parliamentary Assembly, and that when we were meeting with the Euronest in Strasbourg last time, so I tried to defend the position of the Georgia, and the Georgian colleagues of mine were surprised by such a statement of mine. Mən bugün də hesab edirəm ki, Gürcüstanın gömrüklərində Rusiyanın kontrolü olmalı deyil. Asetiyada, Abxaziyada başqa ölkələrin ordusu olmalı deyil. Gürcüstan müstəqil dövlətdir və onun təhlükəsizlik bütünlükdə Qafqazın təhlükəsizlik xidmətidir. And I'm absolutely confident that there should be no any foreign militaries on the entire territory of one of the states called Georgia. So there should be no any military forces of Russia in Abkhazia or Ossetia, and so this territory should be liberated, and Georgia should possess their territorial integrity. Bizim şəxsi münasibətlərimiz olduğundan dostum yoran tərcümə, amma mən xahiş edəcəm ki, bu fikirlər səslənsin. Because, well, it's difficult for the translator to translate, but I've asked him to follow my mind. Mən bəşəriyyətin gələcək üçün narahat adamlardan biriyəm. Hamınız qısa bir ömür yaşayacaq. Well, I'm a bit hesitant about the future of the world, because everybody understands that we have not so big kind of time for life in this life. Bugün Qarabağ məsələsindən danışanda və yaxud da Gürcüstan məsələsindən danışanda biz hesab edirik ki, mübahisə və yaxud da müharibə Rusiyanın Gürcüstan arasında, Ermənistan Azərbaycan arasında getmir. Yeni Dünya Düzəni yaradanlarla
şər qüvvələr arasında gedir, qurumlarının arasında gedir. Well, speaking about these conflicts, frozen conflicts of Nagorno-Karabakh or Georgia, Ossetia, we understand that this is not any dispute between these nations. This is the issue of great nations and for the new world order. Bəzən Rusiya haqqında çox ehtiyatlı danışırlar. Amma ehtiyat eləmək lazımdır ki, Yeni Dünya Düzəninin Orta Asiyada doğru getməsində Cənubi Qafqazda Rusiya bir maşa kimi bura sıxır, əlindən sıxır bu lazım. And it's obvious that people will try to avoid such a complicated issues. I would not speculate on the issues of the presence Russia and so on. But I think that the entire South Caucasus region is a very important tool for Russia and worldwide to enter to the entire region. Mən hesab edirəm ki, necə ki Asetinlər və Abxazlar Gürcüstan məsələsində maşadır, o cümlədən Qarabağ məsələsində Ermənistan Rusiyalarda bir maşadır və bu dəhlizin boğazından tutulur. Well, I'm absolutely confident that as Abkhazia and Ossetia is a kind of a tool in the arm of Russia to keep entire Georgia, so I think that Nagorno-Karabakh is also kind of a tool for Russia to keep other two nations in their hands. Mən Erməni xalqını düşkün hesab eləmirəm. Ümumiyyətlə mən xalqları düşkün hesab eləmirəm. Bu Rusiyanın böyük siyasətidir və biz bunun cürəbini sıxmışıq. I absolutely not consider Armenia on any nations in the world enemies of Azerbaijan or something. I think absolutely that we are hostages of the policy of the Russians. Bilirsiniz, buna karbon-hidrojenlərlə zəngin bir ölkədir və Orta Asiyadan da transit ölkədir. Rusiya burada problem yaratmaqla həm də Avropanın özünü təhlükəsizlik məsələsində enerji təhlükəsizlik özündən asıl saxlamaq istəyir. Well, it's obvious also that Russia, keeping the control over this region, would try to prevent, European countries for diversification of their, resources supply, but also keep control over the access to the Central Asia region. Bir təhlükəsizlik zolağı var. Fransa, Almanya, Polşa, Ukrayna, Türkiyə, Azərbaycan, Orta Asiya. Bu Rusiyanın təcrid edən bir təhlükəsizlik zolağıdır. Rusiya bunu həmişə qırmağa çalışır. Well, it's also obvious that there is a kind of a line which comes from the north to the east, to the west with the French, and then Almanya, Polşa, Ukrayna, Türkiyə və Balkan. Well, Germany, Poland, and then Turkey, and then come to the South Caucasus territory which prevent, which kind of the bordering between Russia and Europe, and Russia every time try to kind of crash this line. Rusiya sürü şəkildə münaqişələr törədir, yaradırlar. Osetiya Abxazia münaqişəsi də, Axar-Karaki münaqişəsi də, Qarabağ münaqişəsi də, Fərqanə münaqişəsi də Rusiyanın törətdiyi sürü münaqişələr. And it's obvious also that all these conflicts are artificial ones, as on the territory of Georgia or the Ossetia, Abkhazia, Khalkhalk, or in Azerbaijan, and then in Central Asia, Fergana or something. Bu Avropa'nın qurulanda Polşa ilə Almanya arasında bir Oder-Meis sərhəd problemi var. As there was a forming of the European Union, there was a problem between Germany and Poland on about the disputable Oder-Meis rivers kind of line. O problem aradan qaldırıldıqdan sonra Avropa'da quruldu. Bizdə də problem aradan qaldırıldıqdan sonra ümumi Avropa'da quruldu. Well, I'm absolutely confident that as those problems between those two nations solved, the European Union started functioning properly, and I'm absolutely confident that whenever we would decide these issues that is still open, we will move further. Biz bir ailə kimi yaşamaqda maraqlıyıq. Biz zəhmətkeş fəqlarıq. Because all these nations are interested in living together because they are principle hard-working, and we expect good prospects for our future. Gürcülər və Azərbaycanlılar dağda daş üstünə torpaq töküb məhsul becərən xalqlardır. Hollandiyanlar isə dənizə torpaq töküb torpaq yaradır, əkib becərirlər. Well, as Georgians or Azeris, used from the history, just grow some of the civilization in the mountains by putting some of the soil there on the stones, as Hollands, put the soil in the ocean.
and then also growing their kind of activity. Ona görə Rusiya kimi dövlətlərin yaratdığı problemi biz birlikdə aradan qaldırmalıyıq. That's why it's important to have the unanimity of solving those problems proposed by the Russians. Mən hesab edirəm ki, biz hamımız bütün bəşəriyyət təhlükəsizlik üçün çalışmalıyıq. Təkcə əlahiddə xoşbəxtlik olmur. And that's why I think absolutely that we should unite for solving these problems, because it cannot be properly managed with the problems individually. Amerika kimi varlı bir dövlət 11 sentyabr hasarını qaça bilməz. So the US are the biggest and the richest country. They cannot avoid such a attack on the 11th of September 11th. Bəlkə mən biraz çox qlobal məsələləri yükləndim, amma sözümün canı var. Perhaps I've referred too many to these global problems, but I think that it's important to say. Mən müxalifətdə olan bir partiyanın sədriyəm. 7 il siyasi məhbus olmuşam. Because I'm a leader of the opposition party and I was in prison for 7 years as a political prisoner. Mən signatorda müstəqillik aktını yazan 3 nəfərdən biri, ona səs verən 48 nəfərdən biriyəm. Well, but I'm one of the who signed the act of the independence of Azerbaijan, and one of out of the 48 who signed it, and I was in the founding of the independence of Azerbaijan. Mənim üçün müstəqillik çox müqəddəs bir şey. And this is absolutely something very important for me to have the independence. Öz millətini və dövlətini sevməyənlər başqa milləti və dövlətləri sevən deməsi riyakarlıqdan başqa bir şey olmaz. Because those who are not, properly treated, those politicians, their own nation, they cannot respect other nations. Mənim müxalifliyim hakimiyyətin bacarıqsızlığına qarşı müxalifdir. Mən dövlətimə qarşı müxalif deyiləm. Well, and then in opposition to those officials who are not properly, spread their duties in the government, but I'm not against the stateholdness of Azerbaijan. Və elə dəyərlər var ki, onlar da bir dövlətin dəyərləri deyil. Demokratiya olsun, korrupsiya qaşınmazı olsun, terrorizmə qaşınmazı olsun, bəşəriyyətin təhlükəsizliyi olsun, bunlar hamımızın işimizdir deyə mən bu problemlərə qarşı da təbii ki, müxalifdəyim. And there are such values that will not relate or depend on this on other political force. It's kind of the unique and the general values like democracy and human rights and other rule of law, and things that every political force should unite for them. Avronistin gözəl bir prinsipi var. Müxtəlifliyə hörmət eləməklə bircə yaşayışlar var. Well, as Euronest Parliament Assembly has a very good principle of the respect of the individuality, but prefer to manage together. Yes. Dinlərin müxtəlifliyi, mədəniyyətlərin müxtəlifliyi dünyaya gözəllik verir. Bu bir bağça kimidir. Sinagoglar, kilsələr, məscidlər, dinlər, mədəniyyət. Because there's a diversity of the religions, cultures, and so they put real, that's good things for getting understanding of the entire world. Biz üzərimizə düşənləri eləməyə çalışmalıyıq. Əlbəttə, ölkəmizdə çatışmayan çox şey var. And of course we should do should meet those challenges that put before us, because in Azerbaijan there are too many problems there. Biz çalışırıq ki, korrupsiya burada son qoyulsun. Bütün ölkələrdə olduğu kimi burada da korrupsiya var və bu etiraf olunur. And we should recognize that we have corruption rate pretty high, and we confess it, and we should really fight against it. Daxili siyasətdə bir barış olsun və bu barış sabitlik daimi olsun, biz bundan maraqlıyıq. And we're also interested in kind of the unanimity in internal politics level, because there are still some of the misunderstanding between various political forces, but we are interested in getting all these forces together. Biz seçkilərin tam demokratik şəffaf keçirilməsini və xalqın iradəsinin ifadə olunmasını tərəfdarıyıq. So we are also for free and fair elections that would reflect
people's votes. Hesab edirəm ki, ictimai legitimlikdən mühüm silah yoxdur. I absolutely confident that there is no other powerful tool rather than public legitimacy. Bizim ölkədə fəxr etdiyimiz bir məsələ var. Bizdə dinlər arası tolerantlıq, mədəniyyətlər arası tolerantlıq, azlıqlar arası tolerantlıq heç yerdə olmadığı kimi. Sinagoglar, məscidlər, kilsələr yan-yanadır. Bütün xalqlar bir yerdə çox rahat yaşayırlar. We have in our country such a tradition of the tolerance and respect all the diverse religious traditions, nations and so on. So it was before and it still persists. Mən həm də istəyəm onunla fəxr edim ki, Cənubi Qafqazda inqilablar küçələrdə olmasın, qafalarda olsun, yalnız düşüncə davaları olsun və kim düşüncəsində olmaz o hakimiyyətə gəlsin. Well, and absolutely for the point that on the entire region of South Caucasus we should avoid any revolutions on the street, but it should be revolution in the mind of the people. So people would struggle with ideas, would dispute about different perceptions and find the mutual solution. Mən Rusiya və onun müttəfiqlərinə qarşı çox sərt danışdım. Amma mən onların belə məhv olmasını yox, sadəcə islah olunmasını və bəşəriyyətlə birlikdə dinc yaşamasını istəyirəm. Well, I of course said pretty sharp about the Russian position, but I'm not against them. I just invite them, Russia and their ally, for acceptance of such values, worldwide values, and manage properly with these values. Biz hamımız bir yerdə heç bir xalqında, Rus xalqında düşmən deyilik. Biz sadəcə təhlükəsizlik istəyirik. Because we are altogether not enemies of the Russians, but we just looking for our safety. Bizim partiyanın baş məqsədi Azərbaycan adlı bu otağın yox, dünya adlı bu evin təhlükəsizlik xidmətidir. Well, as a party, our main goal is providing, safety for Azerbaijan, but not only for Azerbaijan as an entire nation that is kind of located in one of the space, but from the perspective of the entire world safety. Mənim bu program baxışlarım bu kitabı ingiliscə də öz əksini tapıbdır. Hesab edirəm ki, boş vaxtınız oldu, tanışılacaqsınız. Well, this my programmatic kind of the point of view and perception is reflected in this book. So if you will have opportunity to see during, if you will have free time, so I think that you will get my understanding. Mənim üçün çox xoş oldu ki, 14 ildən sonra mən yazdıqlarım və düşüncələrimdən eyni müstəbdə olan iki nəfərdən nəhayət ki, görüşürəm. Well, it's of course my pleasure that after 14 years as I adopted this principle, now I can discuss it with my friend, my guest. Mənə bir qonşu dövlətdəki siyasətçi kim baxmır. Bu prinsiplərin həyata keçməsi üçün nə zaman yardım olacaqsa, mən bu yardımda varım. Well, please not treat me as a politician in some of the neighboring country, but please treat me as a partner. So whenever you would be ready to share those values, so I'm your ally and I will move together with you. Çünkü sizin missiya, təkcə sizin missiya deyil, bütün dünyanın missiyasıdır və bunun bir neçə nəfər həyata keçirməlidir. Hamınız bu işin altınıdır. Because I understand that your mission is not the mission just two of you or just your team. I think that this is a mission of the entire world and we should unite all together for this. Mən bu fəaliyyətdə sizinlə varım. And I am together with you in this. Çox uzun danışdığım üçün sizdən üzr təqdir edirəm. And I'm sorry for speaking so long.